Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 12-sində akşam saatlerinde Ermənistan Silahlı Qüvvələrinin devam edən təxribatı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Qarayev Məhəmməd Mahiroğlu şəhid olub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidimizin yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.